çox da böyük təsir eləməyəcək də. Çünki xərcimiz 200 manatdan çoxdur da. Minimum əmək haqqı da artır, qiymətlər də artır da belə. Çox da xeyir olmur. Bir balaca, azca təsir elə bilər. Elə yerdə işləyirəm ki, məsələ, yəni məndə özəldə heç vaxtı pulum artmır. Özüm, yəni, həm ev xanımıyam, həm də zəhmət keşəm. Bizim büdcəmiz elə o qədər böyük deyir ki, ona necə olsun. Nə eləyər, eləyər də Allah bərəkət versin. Valla, fərq eləməyəcək. Yəni, bütün qiymətlərimizə baxa. Çox pis. Avropada, Almaniya qaçqınlarına 200 euro, 250 euro yalnız işləməmək şərtinə. 200 manat xaricdə dilənçilərə verilir.